Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. İsrail ordusu Suriyanın Hüms vilayetinde yerleşen aviyabazaya raket zərbələri indirib. Türkistan az haber verir ki, bu barədə Suriyanın dövlətə məxsus sana agentliyi məlumat yayıb. Zərbələr nəticəsində 2 hərbçi ölüb, 3 nəfər isə yaralanıb. Hərbi mənbələr Reuters agentliyinə bildiriblər ki, zərbələr indirilən Şayratdakı aviyabaza bu yaxınlarda İran Hərbi Hava Qüvvələri tərəfindən istifadə edilib. Raketlərin bazada uçuş emməz olağına dəydiyi bildirilir. Aviyabaza son 3 ildə Rusiya ordusu tərəfindən modernləşdirilib. Regional və kəşfiyyat mənbələri qeyd ediblər ki, İsrail son aylarda İranın Suriya və Livandakı müttəfiqlərinə, o cümlədən Hizbullaha silah tədarükünün qarşısını almaq üçün Suriyanın hava limanlarına və hava bazalarına zərbələri gücləndirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.